Assalamu alaikum, kadro yurttaşlar, sağlam ayıpsiler, mən Xuda Xalasa, bugün əminə Xalid Apanın üyünə gəldik. Xuda Xalasa Xalid Apanın üyündəki özgərişləri olan gəncə sizlərə gözət bəcərək etəmiz. Ötkən zapar bən tərəfinin maşinində bir su ağı xəvədi, on bitti Xuda Xalasa. Ötkən, deyiş çövərəkin su ağı həm mirə bitti. Köçük gəldilə ötkən zapar, ayda bit getirdik. Yenə mürayət bit getirsəm, Ədris, Qaraqalpaqstan Respublikası 4 yıl dumanı, Özbekistan oğlu Fikran yığını 5-ci brigadındamız Xalid Apanın üyü. Hər zapar şu videoda ayıb etki içərək edəmiz. İndi bu da halasa Xalid Apanın üyü bitti. Öz gəlişlərə iyi. Bu da halasa Xalid Apanın bir dua fatiha alıb. Şimdi gedəmiz. Bir an tərəfin yəni suvağı çalaya atıbədi. Bitti. Üstünün yəni suvağı bitti. Üç mərdə su aldı üstən. Az zəng yox ikən bir an tərəfi üstünə çıxmağa. Üstü bitti əminləri, kolunları. Sonra bir də ilişkilərin bən tərəf suvağı bitmin durbədi, bən tərəfinə suvağı ilə bitdi Xuda Xalasa. İlişkilər həm mənəsəsi. Bən tərəfinin deyişini həm suvaqları bitdi ilə. Suvaq işi bolalanması həm məsə bitdi. Bir şu bir cahib oldu ölmədik. Özlərəm şu qarzlarım var hədi bir qədər şundan qutursam bol zəylə pol çərtəməsələ. Naçarlıqdan indi, ləkin pol gərək edə doğrusu. Pol ölmək, koldan gəgəncə hərəkət etdik, şu dərəcəyə gəldiyinə rəhmət əmmələyinizə, iş soradıq iş bədiyinlə, pes soradıq pes bədiyinlə, əmmələyinizə rəhmət, Allah razı olsun, xılqan iftallarınızı Allah fəriyahında qabul etsin. Xalid Apa yine göz gəldilə Xuda Xalasa balları bilən. Bir insanı, bir nə dedi, bevə, yalı, yetim balları, şəhət, nə dedi, bir cahilə etdik Xuda Xalasa, Allah əmmələyinizdən razı olsun. Bu dünyada sizlərə bir cay salıb bədiyinlər şu əyala, fərzəndlərə, Allah da Allah sizlərə cənnətdən qasır qurub bəlsin. Xuda Xalasa indi Xalid Apanın dua fatihəsini alıb. Ax yüz bilən Xuda Xalasa bu proyektdən zaman olaq, gedəmizdəyim, ümidləmiz dua fatihə bəlsələr Xuda Xalasa oldu. Bu proyektdən Xuda Xalasa şöyədə qaldıram. İndi ilacı yox, hər kimi vücudun körpəsindən qarab ayaq uzadadı dəgənin. Bizə koldan gəyəncə işləri işləb vərdik. Ləkin Xalid Apanın bizədən narazı bud durğan yox. Həm mənəcə rəhmət aytıb durdu. Bunu işləb və bunu işləb vərdə durğalları yox. Doğrusu da. İşlə məhz qurulub bir an tərəflərindən mənəcə sualıb durdu. Yaşa vürtdü lazıram bu. Tələk cahidimiz mənə onu sıxıl atdan. Nələrə məli tok gəməyədi, belələrə şu montaj cahilərinə çoxub nəhət biləyinə. O da hazır tokam gəlb qala. Yenə bir an tərəfən məsih, o da halaza bitti. Suaq işi qoladamız həm məsih bitti. Bir suaraq anım işi cahaya bir bollab bərəmiz mədəm, şöyədə yatıb ürt bilədə. İndi girə vərəmiz, bismillah. Əssalamu aleyküm, Xalid Apa, yaxşımısınız? Rəhmət. Masa Yusufu, bismillah. Bombala versin cayla. Köşüp geldiniz mi masa? Şükür Xudaya. Buna indi bir dənə elə uğur veriş gerek ləgin. Kraski bu masa zeynlik gitədi da bu piç. Bir dənə kraski. Balları aksanız bizi 30 min zonma, 30 min zonmuş nətə verədi. Balı biz urt bilədi bu. Həm ya usta şərtə məsli məndə. Prost kraski ya. Buna zeynlik gitədi deyil məndə. Ava, o kraskilər nətə verməsə doğru gəlmiyik deyil məndə. Prost. Montajını kim işləb bərə məndədir bir? Özüm ülkəm işləb bərə məndə vədir. Bir gün elektriklə gəlib, köçə gəsib et ötürəmiz də vədilədir. Hə, bir nəyə mi? Hələ bu köçəyə nə tatılmadı? Yox, şu an şu... Salbalara mı yox hələ bu köçədə? İndi gələdə, il xatarı əmmə biləndə. Yox, il xatarı əmməmiz. Nətəmiz iki üçlərə gələmiz də, az saqqal kim ekbərə məndədir bu. Maladəs. Allah xalasa. Şu vaxtında dər, üzüm qalq bərə məndə özləmişlər qoy elektrik. Mə, bu oldu, tamam. Üzünüz ülkəniz işləb bərədi indi bunu, qudalı. Bu oldu, bu oldu, gəl. Bu oldu, çox nət bilə qoy, təyəlatlı. Ama dərək qoydur, aşın, sübit nət gəlinə ötürb bərəm, az olaram, yığım terimdə. Gə otur, çöz. Rəhmət, bu da xalasa. Nanın duzunu datamız yaxşı. Siz şu yurttaşlarımıza bir... Oturayın, oturayın, oturun, oturun. Heç nəməz, oturamız, qudalı xalasa. Nanın duzunu datamız. Oxatlanıq gəldim, doğrusu, nəməz. Sizəm etmək üçün yurttaşlarımıza, yardım etkərlərə, həməsinə bir özünüzün köyünüzdən çıxıb, bir patiyyə etib bəlsinə, dua etsəniz. Bizərəm indi qoldan gəyəncə işləb bəyədik, bu cahib pollaş gərək edir.
Lakin koldan gelse, özünüz götürsün, özünüzün kartınızı, özünüzün kartınızı koydum biz. Ben de aralaşken yok, bilen sunu özünüm. Bizim aslında iltimasım şu oldu kanka. Bir işte öyle ki bir mekkemle üstünü, üstünü bastır baba. İnket'te kömek şu buldu ama boğuların duaya getirdiler. Asla bizler minnet etti bize de örerler bir yakına. Çünkü elli kömek belgelere min rahmet. Minnet etmese kudadan kaysın. Ne ümidi bulsa, ne murad maksadı bulsa yetibirsinler. Rusya'dakiler aman bulsun. İlahi. Ama şey köpeğerden bu oldu. Kervişlerim karşıydı, onlara böyle şey kömek verdiler. Şu ağaç geldi, pişle geldi. İş geldi, min rahmet şu belgelere. Doğum fersetler sağ bulsun. Kesel ne olduğunu bilmesinler. Ne o ümidi bulsa, ümidine yetibirsinler. İlahi maddi kanıcıyasın. Rahmet ketti, sanırım rahmet sünçerletip yeri hizmetinde yürgen. Bize bir ortada sebepçi, ben konumdan geçinlerini etmenim ne burası çok. Ben bir sebepçim ama. Mesela bir patiye verin, rahmet size. Bir patiye verin bir yurttaşlarımız ama. Ben bu doyum, yakışı bilmemiş, yok bulsun. Elimiz parahat bulsun, yurtumuz hemşe dinçlikte, amalıkta yürüyüş nesip etsin. İlahi. Ne ki ümitleri bulsa yurttaşlarım, yeti bulsa yarışı bir sürü Kudayım sağ aman, buraların baktığına sağ olsun. İlahi. Hemişe baklı hayat getirsin dilimen. Şünçerle kömek belgelere min rahmet. İlahi. Şünçerler de bir şey. Belgeler için. Kudayım aman bulsun. İlahi, aytkanınız gelsin. Ese sizlere rahmet sağ olunlay. Yaşı günlerde Kudayım şu toylara gelip oturma şu hanadallara nasip etsin. Nasıl dırp beresim ey menem bir sütü nan ilk gideyim, nanın duzunu da tutturum. Ey rahmet eylesin. Öse rahmet gette, sağ olun. Rahmet üzeri, sen rahmet üzeri. Menem gittim Huda halasa. Öse şöyle yekülümüz nene proyektim. Razı olun bizlerden. Kadırlı yurttaşlar. Rahmet. Kadalit başla yine Huda halası ak yüzü ak öbre bilen patiyatlarını alıp getip patiyatlarımız hem belenize rahmet ayıp kalamaş atıp kollayıp kuatlayıp durduk Allah'ın için. Allah da Allah bir lenize mingini versin sefer dürgerlerini, seferlerini, hizmetlerini Allah da Allah bir hatır etsin. Ne ki arzu ümitlerde getiren masanlar bir lenize öyle Allah'ın ziyada bulup katik gerçeklerini Allah da Allah nesip etsin sağlamam öyle lenize bağırına. Kim ne o niyette şu hanadallara ihsan etken olsa Allah da Allah özünün arzularına getirsin. Hem meleğinize rahmet kette. Sağ olunla, sağ yürünle.